Hamza salam, mən dəyərli izləyicilərim, yeni YouTube videosuna xoş gəlib səfa gətirmişsiniz. Mən qarşınızda FF Qadir, ciddiyyətlə bir yerdə qutasındayıq. 34 qal hesabda Uce var. Paganin çıxartmaq istəyirik, bir də Torosumuz çox belə ürəyimizsə deyir, qəşək Toros çıxartmaq istəyirik. Toros desəyin də ər adı. Nədir onun adı, Hacavidan? Hayaletmor. Hə, Hayaletmor, ayıs salam. Vurdum da bir dənə, ya Allah, getdik. Sən prosta bilmə. 5 dənə bir onun boyu. Görə bu indi bir bu indi bir təşdirdi. Hızlandı da alınca. Adi pulsuz. Ha, pulsuz. Güvən yanacaq. Oy, çox diyeti. Bu məncə belə çıxacaq. Aha. İndi nə? Temkinli. Mən sorasın yox, mən lit diyetmişəm. Buna sözüm. Qanqa, mən bir dənə bunu şey elə də. Mənə bax, bir dənə bunu axıra çatdır da. Bəlkə bir dənə də hızlana vururam, o da gedir. Bir dənə hızlan. Ya xəyal olmaz. Olmaz, olmaz. Onu 5-6 dolanda hızlana basasın yanar qəfildən. Yəni 500 OC. Bu hızlan keçsin. Neçə OC-yə çıxır normalda bura? Öpürəm, arın xoş gəlmişsən. Normalda 36K-ya 36K-ya 2 kart nağdıdır. 3-cü kartda bir dənə hədiyyə bir. Qadi, yaman belə tez-tez sürətli gəlsən, qardaşım. Yandı. Ooo, yəlsin. Ay rəbbi. Ay rəbbi, dəvətnamayı nəzadla çağırıq sənə, ay rəbbi. Gəlmək bilmirsən. Buradayıq, ay rəbbi. Dördüncü deyil. Yesim, yesim, yetim, yesim. Yesim. Həm biz, həm ingilis, həm qloba. Vırıram da bir dənə də, ya Allahın adı. Qadi, öyle də, üç əşli bir olma, o temaları. Abə vurma deyirdin, hə? Sən mənə yenə ziyan vurmağa gəlmişsən, ay rəbbi. Sən nə edirik, brat? 2500. Rəbbi 5-dən 8-ə, rəbbi 5-dən 8-ə dedin. Öldə elə olsun, yayınatındır. Rəbbi, bir dənə ağaç dinən bizə. Qardaşım, mən qıraqdan pompalını almağa vırsam, bütün bizim bura kimi yerməyimiz gelməz ki. Gedir, hə? Mənzələm mi, hə? Pompalı deyir, K98-dir bu. Mənzələmsən, mən götürəcəkdim onu sənə. Haycan. Sən mən deyirəm eləyirsən. Ay, bunu ardan çağırmış, bu necə ki belə gəlir o zaman, mən iyi ki deyirəm. Mənim yaxşı gəlmir. Yaxşı gəlir. Şeyin kizdə bu. Hə, deyək o, sən yaxşı, həycan, dinlə qardaşım. Çər nə deyirəm, bir dənə geçsiz normal atırsan, bir dənə geçsiz atırsan. Nə olacaq, nə olacaq, nə vəd edirsən bizə? At özün görəsən də, yəni vədə zada ehtiyac yoxdur, at gör. Xoşum gəlir, belə iddialı cümlələrdən ötürə ölürəm. Yanacaq, bu normal. Necə qırmızının üçün gördü, yanacaq. Bu normaldır. Həm ikincizdə verir, həm ikincizdə verir. Küs sənin başı var, gördüm, indi çıx cəhənnəmə. Çıxardım bunu. Zibilə qalsın. Bunu niyə çağırdınız ki, mən 5 min öncə zibilə saldı 2 dəqiqə əncində, mən 80 mal 90 mal dərədim. Qardaşım, sən bu... Ay, bu nə tər sırdıqda? Ay, rəbbi, get burdan. Ay, rəbbi. Rəbbi. Gəsu, gedirəm. Qardaşım, bu olsa 3 dəfəyə onsuz da biz attım verirdik. Da göçən neylədin ki? Gedirə deyirəm. Geçə vururam. Geçə vururam. Geçə vur, gedim də mən yavrum. Geçsiz, geçsiz. Geçsiz, geçsiz. Geçdi, belə də düzdü. Hə, vur. Narahat olma. Küs sənin başı var. Kü, bundan aşağı 23 min öncə qaldı hesabda. Adam sənə. Görə idi ki, sən 1-ə şükür eləyirsən. Burada 18 atma oldu. Pis oldu, pis oldu. Burada çox pis oldu, sən o rəbbin çıxardı. Qadır hızlan dedə, yeti. Gişləmə, xəstə sən. Bir dənə elə, rəbbi. Bir dənə dediyimi elə. Ay, yox, yox, yox. Yox, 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 rəbbi, rəbbi çıx odadan. Rəbbi, ged yat, yorğunsan qardaşım. Ay da dilim quruyaydı mən Emilə deyən yerdə ki, rəbbin çəkəlir. Sənin ol çox bomba gəlirdi. Həbi, sənə nə var? Mən dediyim elə bir dəqiqə olmadı. Baba, bayaq qıraqların qırmızısın, gör. Geçi vur. Gelişim. Qarıyım vur. Gəl, vur, Qadir, vur, gəl. Elə, Qadir, siz deyin, dedin elə. Geçri. Hər, hər, geçi vur. Ay da, rəbbi çıxmayacaq. Qadir, vur. Qorxma. Bir dənə attı. Yaxşıt da. Şurda nə istəyirsən? Yaxşıt da, qardaşım, pis də eləyir, amma yolcu vurulmaq. İndi bir dənə də geçsi vur, asıl 8-də. Geçsi? 8-ə getmə, 8-ə getmə, Diyan! Eləmə, eləmə, getmə, qardaşım. Bunu almalıyıq. Ay, bura. Diyan, birini neçə aldıq? 19 min öncəyə bir dənə aldıq. Ay, rəbbi. Ay, rəbbi. 7 kişinin aldı. Ay, rəbbi.
Qardaş, sən mənə qulaq as. Aynə, bunu yuxudan oyadıb niyə? Sağırmısız bunu? Baxın, valla, çünki vəziyyəti zordur. Bu gizli danışır, mənə qulaq as. Nə astım da, şuna dolaydım, buna vazif bilə qalsın. 30 minutcəyimiz var idi. Mənə götürürəm. Sən bir kartı götürür. Bu, buna qulaq asmaq istəmirəm. Götürdə söz qulaq as, götür o kartı. Ona bu yürək partlayır, götür o kartı. Onsa götürməli idi, başqa nə edə bilərik ki, tamam edə bilmirik. Onsa gör söz deyir də. Mən niyə bura girirəm? Hardan götürürəm bunu? Elə basıram üstünə vəsə. Kartın o üstünə bax, kart var orada hə. Şö düzdür də. Vəsə, ödülü şimdi al, tamam. Qırağdan kalları da qəpiləyə deyir. Qəpilə tələsmədə olsa, o yox, olsa aldım. O vursuzdur da, orada qalanda PUBG-də ehtiyac yoxdur. Rəbbi həmişə elə çıxartmışam da, ay rəbbi səndən. Yaxşı, qo qalsın, ne idi ya. Bəcə görürsən, məndən çıxarıb qadir, sifətivi asma, onun 9 minucəyə görə gül çıxsın. Gözdə yazıram Ermanı ki, ölçə işləsin, zibirə qalsın, sifətimi asaram da da. Qadir, o 12 minə bir də 8-də kimi getdi, o gəlinə kimi, sıkunt gəlinə kimi, tez elə. Ay, siz də danışın da, ay, bu səsin kəssin, nə olar, ay, cərdən taktika ver. Adizlan, Adizlan, yetin. Adizlan, yaxşı. Mənə bax, bunu axıra kimi bir dənə sən dinə. Mən deyim, Adizlan. Hə, sən də demə, ay Emir, qardaşım. Bir dənə Adizlan, Qadir. Qadir, 3 dəfə pas iptal elə, bir dənə get. Necə yəni? İndi yoxdur, o axıra gedici yəni. Yox, o axırda da əsrin, bu boy getsin. Nəsə, bunu hızlandı. Bir dənə getdi. Hızlan var, bir dənə də, o 60 üzəkdir səndə, eyb yox. Onsuz da bayaqdan da kirlipdən başını heç altı mı görcəkdə də mənə xeyri deyilmir, hə? Onsuz da mənə bax. Sənə söz deyəm, ay brat, bu lobiyə girən kimi, 5 minucu xərclədim, amma mən. Mən onda başa düşməliydim, ey hər şeyi, sən öv. Mən onda bilməliydim ki, bu çıxmalıdır burda. Məzərəm mən, üstünə atdım. Burda atmasın, ikini burda atmasın. Əh, bu... Hədi, 500 ödəyə bas. Bas 500 ödəyə. Amas da basmalıyam, nə lan? Bir dənə getsat, edin. Rəbbi səsimi kəs. Rəbbi su ucum qutardı. Bir dənə getsat, gör nə alaqdır. Ama çaşdı mücürü, getsiz elədi. Ağla da ucət pozdu. Məsələ ucə pozdu, nə olacaqdı? Səkildə atacaqdı, bir dənə. Ələsmə, qardaşım. Getsiz, getsiz. Getsiz. Nə deyir, bu getsiz deyir, getsiz deyir. Elə deyir ki, ikisini də başa Getsiz. Normal, hızlan, hızlan. Normal, hızlan, hızlan. Garantinda bu. Garantiye deyirəm burada. 5-də sən. Yox, mənə bax. Kişi danışmayın. Onsuz da bura kimi, bura kimi ucə xəcdəmirik. Bundan sonrası niyə əzəz məsələ? Burada 2 dini yandırsaq 5 minutə gedir. Təsəvvür elə bir dənə gedir də. Buradan 5-dən 8-ə atan maraqlı. Qadir, getdi axı. Baba, getsi vurdun, getdi ora. Hələ siz... Keçdi burdan qadır, keçdi, yəbək qadır. Öldürsən qadır, tez elə qadır. Bu, sənər, o deyil. Bu nədir? Elə mi? Seçilmiş ki, yox, nəsə verdi, necə olmayayım, ay burad, ara basıyam, almalıyam. Məcbur deyil. Ay, necə olmayayım, ay. Məcburam. Gedmədi, yox. Son savaşdan, son... Nə? O qədər, yəqin... Ay, mənə bax. 500 padarkad o deyəsə, elə belə gəldi. Bizdən sənə üçün belə. Hədiyə padarka. Allah padarka olar da, day, PUBG gördü ki, mən bədbaxtam. Dedi ki, qardaşım can, gələ bu 500-ü. Bilirəm, sən Rəbbi ilə dostluq edibsən. Sən bunu ehtiyacın. İyadədir. Allah, bilmirəm. Bunun səsi başıma düşürək səni. Bunu oradan gəl. Yandım! Ayda, ayda, nə olar bu danışmasın? Nə olar bu danışmasın, nə olar? Yetkisini al da, yetkisini al. Alma. Bir dən deyəm, bir dən deyəm. Bu da atacaq. Nə olar 2 dəfə at. Sən öl burda. Sən öl vurdun ha. İki sənin başı. Ay, onsuz da üçüncüdür də. Ay, al. Nifrət edirəm sənə. Çıxardım bunu bura. Sən, bir dəqiqə, Qadir. Sən öl, 500 əlavə gəlib Qadirə. Qardaşım, sən o hədiyə gəlib, ey sənə 500 ayrıca. Qadir, 500 bizə danışır. 500 çoxdur da, hə, Narmanyıqdır, düzdür. Narma, orada set zad ala bilərsən ondan, hə, ola. 500-ə şeyd ala bilərəm, o şeydən ala bilərəm. 1000 olsa kart ala bilərsən, 2 dənə kart ala. Bir kartın biri neçədir? Qardaş, 1500 belə elə-belə də açarsan, o soldan verəcək sənə, o başqa yadədir. Bu hədiyə gəldi PUBG-dən sənə. Anan abi, 500 olmadı, 1000 olsa bir dənə. Okey, bu hesabdadır, chat. 6 sekunddur, deməyə ehtiyacaqdır. Hələ sınav qadır yoxdur. Ara verə-verə-verə. Çöv-çöv. Verə-verə-verə. Ucu yadəsi gəlib, ey mənə, brot. Bu, buradan bir dənə, o sandığı açıb 4000 deyildi. Ya Allah. 2400. Okey, gözlə, bunları niyə almamışıq, hə? Oy da, oy brat, nə qədər şey var? Qadır, 8 dənə matəri yormam. Bunları yığın da, qov, bunları bir dənə yığaq da.
10 senedi garanti hamısını yıvarsın. 36 bin olsun, 30 bin de orada. Bir tane de maçın orada da. Bir kasta orada. Şi sen 2 defa alırsan. İndi ikinci Getsli de atmalıdır 6'dan 8'e. Getsli basın. Getsli de ikinci Getsli diyorum. Hem şey eləmişim. İndi de olacaqdır. Bir tane attı. Bir tane. Eyb yok. Yine üçüncü getmedi. Yine yaxşıdır. İndi ne yeniye bilirik? Neçin oldu? Neçin ala bilirik? Ne ara bilirik? 3 kartımız var. 3 kartımız var. Heri. İndi çıx kardeşim orada iadada bir tane de var idi. Onu da götür. 750. Okey. Bunu aldım. İki tanesi nağdı belə. Birini indi şeyden alacak. Okey. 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 2600. 1500. Okey. Biri de bu. Oldu 3 tane. Maşın neyse, oradan elə o qəpiyi nə istəyirsən özü, orada ləzzətli savarı set salı var. İstəsən set var. Var, heç nə saxlayım alaram da. Amma çatmır hə qəpik. Hə, 100 qəpiyi çatmır, amma set. Rat 500 pis deyil, bəlkə də prosto qəpikdən çox çıxmır da. Qəpikdən çıxır, çıxmır ki, yox. Qəpik, tək qəpik oynamaq olar, o da endirimli ucəli şeylərin olsa, o da az olur da. O əvvəl o bir ara gəlmişdi, onda yaxşı idi. İndi yığmaq çətindir. Heç nə, salamatı bir sözünü eləyə. Bunu ataq cipə, alaq şey. Paganini. Toros hələri saxlayaq. Torosa nə qədər bir dənə lazım. Donsu da bir dənəsini istəyirdik də Torosun, düzdür? Rəbbi gəlməməli idi, sən ölüb o gələn kimi. Bir səni necə, salam melek elədi. Sən ölüb 90 marcı bilə düşdük də, yəni salam verdim 90 marcı getdi bizdən. Hə, hansını alırıq? Bunu yox da düzdür, bunu, Cavidan. Valla buya yetir, bunun üstündə şeylər var, yetir, yanıq yanan şeylər də, yuxarı aşağı qaltırı, qapılarda. Hə, gördüm. O birisində yox da ama, onun görə bu, hə. Başa düşdü, heç də onu da götürək yaxşı, qalsın bir dənin torosumuz. Ya Allah. Aa, Fırat şeydi axı, qapıları zordu axı sənə. Hə. Əşən, xeyirli olsun. Hə, zordu. Şaxansa, öpürəm, Fırat.